Dünya ədəbiyyatının klasik yazarı Shakespeare'dən sonra qayıdaq müasir ədəbiyyatımıza. Hansı ki, hər həftə biz gənc yazarları, onların kitablarını da sizə təqdim etməyə çalışırıq. Elə telekitabın bu dəfəki qonağı da əvvəllər Nərmin Hüseynzadə, indi isə Nərmin Dadaşova kimi tanınan gənc yazardır. Qırmızı adlı kitabıyla oxucuların yaddaşında qalan Nərmin öz yaradıcılıq dünyasını tamaşaçılarla bölüşdü. Gənc yazarların, şairlərin region tamaşaçılarına tanıdılmasında telekitabın da kifayət qədər payı olub desək, bəlkə də yanılmarıq. Çoxlarına məlum olmasa da, bu vaxta qədər gənc qələm sahiblərinin yüzlərlə müxtəlif kitabları çap olunub. Bu dəfə sizə təqdim edəcəyimiz gənc xanım yazar, yaşı az olsa da ədəbi çevrədə kifayət qədər tanınan Nərmin Hüseynzadədir. Yazmağa başlamaq deyəndə ki, yaşımın elə bir dövründə başladım əslində. Yəni o dövr ən bəsit dövrlərim idi. Yəni Üstad Kəsəməlli şeirlərini əzbərləyib dəftərlərə köçürdüyüm dövrüm idi. Və Azərbaycan ədəbiyyatının ancaq Səməd Vurğundan, Bəxtiyar Vahabzadədən ən yaxşı halda Rəsul Rzadan ibarət olduğunu bildiyim bir dövr idi. Yəni ancaq orta məktəb həddində tanıyırdım ədəbiyyatı, baxmayaraq yerimizdə ədəbiyyatçılar vardı. Və məncə onda ancaq təsirlər idi filan, nəsr esselərlə başladım. 1992-ci ildə Kürdəmir rayonunda ədəbiyyatçı ailəsində doğulan Nərmin uşaq yaşlarından ədəbiyyatla maraqlanır. Axtardıqlarını kitabda tapan Nərmin düşüncələrini də elə kağız qələmlə bölüşür. Mənə görə ədəbiyyat yaşamdır, həyatdır, hər şeydir. Yəni necə yaşayırıqsa, məsələn, mən sabah güclü bir əsər yazsam, həyatda bunu necə eləmək lazımdırsa, nədirsə elə yazmaq istəyərəm bunu. Yəni roman yazsam, mütləq bunu necə yaşayırıqsa elə. Məsələn, ira tuturlar ki, niyə söhür söhmüsünüz, niyə bizim uşaqlarımızın tərbiyyəsini pozursunuz? Birincisi, bizim heç birimizin insanların, adamların, uşaqların tərbiyə eləmək kimi bir öhdəliyimiz yoxdur. Ümumiyyətlə, kitabın adamı tərbiyə eləmək kimi bir öhdəliyi yoxdur. Ədəbiyyat, yenə deyirəm, həyatı obraz şəkildə əks etdirən söz sənətidir. Yəni, həyat necə varsa, onu obraz şəkildəsən, sadəcə bəziyib süb yazırsan. Sən orada dəhşi eləmək, yəni, sən ola bilər ki, həyatı saxta süni görsən, amma bunu adamlara bu tərzdə sırmaq, bu tərzdə təqdim etmək heç birimizin ixtiyarı yoxdur. Mütaliə və yazmaq onun ən sevimli işidir. Nərminə görə əsər qəhrəmanları insanları həyatda doğru yola səsləyərək onları maarifləndirir. Ədəbiyyatın məqsədi adamları maarifləndirməkdir. Məsələn, mən oxudum, bu yaxınlarda Hakan Gündayın bir əsərini oxudum. Orada Dərdanın da bir qızın başına gələnlər vardı və mən Dərdanın yerində olsaydım, məsələn, o anda o qədər zəifli gözlərim narkotika qurşanmazdım. Çünki o qurşandı, vəziyyəti çox pis oldu. Mən oxudum, gördüm ki, Dərdaya yaxşı olmadı. Və yaxud Martin İdən'i oxudum, orada Martin axırda özünü öldürdü, zəifli elədi, mən eləməzdim. Yəni, yaşanmış həyatları bizə göstərirlər ki, bax, bu belə yaşadı, belə oldu, sən belə olma. Ədəbiyyat adamları yaşamaq öyrədir. Ona görə də bunu saxtalaşdırmaq lazım deyil. Zaydənin ədəbiyyatda ilk debütü Qırmızı adlı kitabı ilə oldu. Kitabda daha çox ilk qələm təcrübələri, esselər, hekayə və şiirlər yer alıb. Qırmızı kitabı ilə bağlıdır. İndi hal-hazırda məndə ən xoş qalan təəssürat elə onun adı ilə bağlıdır. Yəni bu kitabı yenidən çap edəsi olsam, yenə ona qırmızı adı qoyaram. Çünki doğrudan bu adın belə deyə mənası, məzmunu ümumiyyətlə bu ad mənə çox yaxın addır. Qırmızının altında çox şeylər birləşir əslində, azadlıq birləşir qırmızının altında. Qırmızı gözə çarpan rəngdir, qırmızı diqqət tələb edən rəngdir. Yəni, mənə baxın, görün, mən nəsə demək istəyirəm, sos rəngidir qırmızı məncə. Hal-hazırda ikinci kitaba tam hazır olmadığını və daha çox dilimizə müxtəlif kitabları tərcümə etdiyini deyən Nərmin daha çox oxuyub bilgilənmək istəyir. Yalnız bundan sonra ikinci kitabı çap edəcəyini deyir. Məncə əvvəl oxumaq lazımdır, həmin oxumaq lazımdır. Və baxmaq lazım ki, kim adamlara nə deyib və deyilməmiş hansı söz qalıbsa, onu yazmalısın, onu oxumalısın, onu çatdırmalısın adamlara. Yəni, kitab sayı artırmaq üçün, bilməm, yazmaq olar ya bəlkə, nə qədər esselər var, hekayələr var, yığıb bir yerə məsələ kitab eləmək olar.
İndi başqa bir kitab gözləyirəm, məsələn, tərcümə ilə məşğul oluram uzun müddətdir. Tərcümə olunacaq kitabları gözləyirəm, çünki o da mənim artıq öz kitabım kimi bir şeydir. Yəni, o, heç bir fərq qoymuram, necə qırmızını gözləyirdim, eləcə də yeni çapda olan tərcümə edin kitabı gözləyirəm. Çünki tərcümə də kitaba ikinci nəfəs vermək deməkdir, məsuliyyət deməkdir və hətta öz kitabından daha məsuliyyətlidir. Kim özünü hörmət edirsə, kim özünü çox istəyirsə, kim özündə böyük hörmət varsa, o kitab oxumalıdır. Kitab adamı tərbiyə eləməsə də, kitab adamı yaşamaq öyrədən bir şeydir. Məncə, kim istəyirsə ki, rahat yaşasın, o kitab oxusun, mütləq oxusun. Çünki kitab oxuyan adamlar, çox obraz tanıyan adamlar, məsələn, sən həyatda 10 adam tanırsansa, 10 dənə də əsərdən tanırsan, sən demək 20 adam tanırsan və 20 adamın yaşayışı, yaşamı var gözün qabağında və sən onlardan çox şey öyrənə bilərsən, onların etdiyi səhvləri etməyə bilərsən. Yaxşı, rahat yaşamaq istəyirsinizsə, məncə kitab oxumayan adamla kitab oxuyan adamlar arasındakı o dağ boyda fərqi bir baxışdan da görmək olur.